Doğma Yurt'ta Doğma Radyo. 102.7 FM. Hər vaxtınız xeyir, əziz dinləyicilər. CBC FM-i dinləyirsiniz. Gündəlik veriliş efirdədir. Bəndəniz Tural Əliyevin təqdimatında dinləyirsiniz bu verilişi. Bugün oktyabrın 4-ü Cəbrayıl şəhərinin Ermənistan Silahlı Qüvvələrinin işğalından azad edilməsinin il dönümüdür. Şəhərin erməni işğalçılardan təmizlənməsindən düz 2 il ötür. Cəbrayıl şəhəri ilə yanaşı rayonun daha 9 kəndi, Kərxulu, Şükürbəyli, Çərəkən, Daşkəsən, Horovlu, Mahmudlu, Cəfərabad, Yuxarı, Maralyan və Dəcəl düşmən işğalından azad olunub. Bu tarixi gündə studiyamızın qonağı da var. Cəbrayıl rayonundan millət vəkilimiz var, Ceyhun bəy. Dəyərli millətvəkilimizdir. Ceyhun müəllim, xoş gördük sizi. Xoş gördük. Təbrik eləmək istəyirəm sizi ilk növbədə. Çox sağ olun. Əlamətlər hadisədir. Əlbəttə ki, əlbəttə bugün çox əlamətlər bir gündür. Biz əvvəlki dövrdə hər il avqustun 23-ünü Cəbrayılın işğal günü kimi qeyd edirdik. Və radiolarımızdan, televiziyalarımızdan təəssüfsilə qeyd edirdik ki, 23 avqust Cəbrayılın işğal olunduğu gündür. Amma artıq biz 2 ildir Cəbrayılın işğaldan azad olunması gününü qeyd edirik, 4 oktyabrı. Həqiqətən çox sevindiricidir, çox qürur vericidir. Biz bu günü çox səbirsizliklə gözləyirdik. Ötən 30 il çox çətin bir, mürəkkəb bir dövr oldu. Həm insanlarda ümid var idi, həm də inamsızlıq vardı. Amma Cənab Prezidentin rəhbərliyi ilə Azərbaycan öz qələbəsini təmin etdi və bugün Cəbrayıl və bizim digər rayonlarımız azaddır. Bugün insanlarımız həmin günü yenidən qeyd edirlər və bugün biz artıq böyük qayıdış prosesindeyik və insanlarımız səbirsizliklə Cəbrayıla qayıdacaqları günü gözləyirlər. Mən də sizi təbrik edirəm. Hamımız üçün əziz gündür, xoş gündür. Çünki biz ilk olaraq Cəbrayıldan başladıq və sonra da digər rayonlarımızı azad etdik. Ceyhun bəy, bəyək 9 kənd sadaladım işğaldan azad olunan kəndlər sırasında sizin ata yurdunuzda var Şükürbəyli kəndi. Hansı hissləri keçirdiniz bu xəbəri eşidəndə ki, Şükürbəyli kəndi işğaldan azad olundu? Mən yenidən qayıdıram həmin günlərə, həmin dövrlərə. Yəni biz hər bu vaxt yenidən eyni həyəcanı yaşayırıq. Demək, həmin bu müharibədən, Ermənistan təxribatından əvvəl iyulda Tovuz döyüşləri olmuşdu və Ermənistan bizə təcavüz etmişdi. Mən demək, Tovuzda bizim millət vəkili həmkarlarımızla olduq və oradan birbaşa gəldim Cəbrayılın Cocuq Mərcanlı kəndinə. Cocuq Mərcanlıdan bizim kəndi hardasa 13 kilometrdir və Səngərdən durdum, orada bizim Cocuq Mərcanlının bitən hissədə oradan öz doğma yurdumuza baxdım və həmişə gedəndə özümə sual verdim ki, yəni 13 kilometrdir. Kaş imkan olaydı, gedəydim öz kəndimizə və həmin dövrdə oradan iyulda bir yenidən həsrətlə baxdım və bir müddətdən sonra sentyabrda təxribatlar oldu və Azərbaycan hücuma keçdi və bizim kəndlərimiz azadlı oldu. Biz həmin dövrdə ailə bir məclisi vardı, toplaşmışdıq bir yerə, valideynlər, bacılar, bütün qohum əqraba. Hamı sevincdən uçurdu. Yəni o qədər o xatırlayırsa Cənab Prezident elan etdi və onun tweetləri var idi və həqiqətən çox böyük bir müjdəli xəbər oldu. Bilirsiniz, indi mən bunu həmişə deyirəm, bugün müxtəlif yanaşmalar, fikirlər söylənilir. Amma heç də hamı inanmırdı ki, bu torpaqlar azad olunacaq. Yəni, azad olunması da belə idi ki, bəlkə sülh. Diplomatik yolu belə deyildi. Amma biz müharibə ilə torpaqlarımızı azad etdik və Şükürbəyli də qisasımızı alaraq azad etdik. Çoxlar da deyirdi ki, bu yolun müharibə yolu yoxdur, ancaq sülh danışıqlar. Bəli, amma bəli. Biz sübut elədik ki, bəli. Son sözü Azərbaycan deyir. Ceyhun bəy, bir məsələdə istəyirəm ki, münasibətinizi bildirəsiniz. Deməli, Müdafiə Nazirliyinin görüntülərinə baxanda demək olar ki, Cəbrayılın kəndləri bərbad vəziyyətdədir.
Bu yaxınlarda da təxminən 1-2 gün bundan əvvəl belə bir xəbər yayıldı ki, Polşa Almaniyadan 2-ci Dünya Müharibəsinə görə təzminat istəyəcək. Azərbaycan Ermənistandan təzminat istəyəcək yoxsa demək, bu dağıntılara görə? Sizin sualının bağlı iki vacib məqamı qeyd etmək istəyirəm. Bir, biz bu ermənilərin törətdiyi vəhşiliyin miqyasından çox danışırıq. Mən gedib yerində görmüşəm. Yəni 10.000 kvadrat kilometr ərazi yerlə birdir. Yəni mən Füzulidə olmuşam. İndi Cəbrayıl, Zəngilan, Şuşada biz gördük. Yəni bu ərazilər barbarcasına dağıdılıb. İndi mən bunu çox demişəm. Məsələn bizim həm kənddə evimiz vardı, həm rayon mərkəzində. Yəni. Mən evlərimizi tapa bilmədim, yerini tapa bilmədim. Məktəbimizi tapa bilmədim. Yəni Cəbrayıl rayon mərkəzində 10.000 əhali yaşayırdı. Bir dənə orada salamat bina yoxdur. İndi o hərbi məqsədlərlə istifadə olunan binalara çıxmaq şərtinə. Məscidlərimiz dağılıb, məktəblərimiz dağılıb, klublarımız dağılıb, kitabxanalarımız dağılıb. Bilirsiniz, bəzən indi biz bəzi məsələləri deyirik. Bu rayonların hər birində və hər bir kəndində, Cəbrayılında bir 100-ə yaxın kəndi, rayon mərkəzi, qəsəb vardır. Kitabxanalar vardı, içində nə qədər kitablar vardı, muzeylər vardı, eksponatlar vardı, məktəblər, baxçalar, xəstəxanalar, hamısı dağıdılıb. Və əlbəttə, bir mənalı olaraq Azərbaycan Ermənistandan təzminat tələb edəcək. Biz hazırda sadəcə yekun sülh müqaviləsini imzalamaq üçün çalışırıq. Çünki bizim məqsədimiz var, hədəfimiz var ki, bölgədə təhlükəsizlik təmin olunsun, bölgə inkişaf etsin, bölgə güclənsin. Və o baxımdan bu Azərbaycanın tam haqqıdır və vətəndaşlarımızın da hüququdur. Mən əsəb edirəm ki, bu istiqamətdə biz addımlar atacaq və əlavə olaraq da onu da qeyd edim ki, bilavasitə Cənab Prezidentin tapşırıqlarına uyğun olaraq ermənilərin törətdikləri bütün vəhşiliklər həm video lenti alınıb, həm də fotoları çəkilib, kənd bə kənd, rayon bə rayon, hamısı aktlaşdırılıbdır. Ziyana gəldikdə, yəni burada internetdə, sosial şəbəkələrdə belə bir rəqəmlər var ki, təkcə Cəbrayıl rayonuna 14 milyard ABŞ doları ziyan dəyib. Bəli. Təkcə Cəbrayıla. Bəli, təkcə Cəbrayıla. İndi mən biraz bundan əvvəl dedim sizə, yəni baxın 97 rayon mərkəzi, qəsəbə və kənd var. Və bu kəndlərin hər birində məktəb var, hər birində kitabxana var, klub var, kinoteatr var, zavodlar var, fabriklər var, emal müəssisələri var, kənd təsərrüfat. Bəli, nadir ağaclar var. Hamısı, yəni burada indi söhbət ümumi götürəndə 100 milyardlarla gedir. Və burada təkcə maddi ziyan deyil, mənəvi ziyan da var. Görün, bizim insanlarımız nə qədər onlar mənəvi ziyan gördülər. İnanın, bəzi insanlarımız... Mənəvi... Yox, o heç vaxt olmayacaq, heç amma reallıqdır da. Bilirsiniz, mən misal üçün nə qədər bizim doğmalarımız bu dünyadan niskilli getdilər. Nə qədər cavan həyatlarını yəni, puça getdi. Bəli, bəli. Amma yəni bu... Çadır şəhərcində, yük qatarlarında... Bəli, bəli. Yəni tamamilə doğrudur. Yəni misal üçün bilirsiniz, indi biz Cəbrayıl işğal olunanda 50 min əhalisi vardı. Bir Cəbrayıl. İndi elə rayonumuz var 100 min, 150 min. 50 min insan bir gün içində hər şeyini itirdi. Yəni mən özüm bunu yaşamışam. Mənim valideynlərim, doğmalarım. Yəni bir gün içində sən görürsən ki, nə yatmağa yerim var. Nə yeməyə yeməyim var, nə giyməyə paltarım var. Bu nə deməkdir? Cəngin bəy, bir məsələ də istəyirəm fikrinizi öyrənim. Yəni, Sovetlər Birliyi dönəmində Cəbrayıl rayonu əkinçiliyi və heyvandarlıqla məşğul idi. İndi torpaqlar qaydandan sonra o sahələr yenidən mi inkişaf etdiriləcək yoxsa? Əlbəttə, mütləq inkişaf etdiriləcək. Yəni, Cəbrayılda həmişə, yəni, əkinçilik olub, heyvandarlıq olubdur. Yəni bu əsas kənd təsərrüfatı istiqamətlərindən biri olub. Amma bununla yanaşı bilirsiniz ki, dünya inkişaf edir, yeni çağırışlar var və o baxımdan Cəbrayılda bir neçə
böyük demək məhsullərin yaradılması nəzərdə tutulur. Misal üçün Sokarla BP-nin birgə iştirakı ilə orada Günəş elektrik stansiyasının yaradılması nəzərdə tutulur. Cəbrayılda Araz Vadisi iqtisadi zonası, burada sənaye parklarının yaradılması nəzərdə tutulur. Yəni ənənəvi demək kənd təsərrüfatı, əkinçiliklə, heyvandarlıqla yanaşı emal məscillərinin yaradılması da burada müxtəlif fabriklərin, zavodların yaradılması da nəzərdə tutulur. Çünki baxın, yəni söhbət əhali rayonundan çıxanda 50 min idi. Bugün 100 minə yaxın bizim əhalimiz var. Bu əhalinin işlə təmin olunması üçün indi burada əhəng daşı, müəyyən bizim təbii sərvətlərimiz var ki, o sərvətlərdən də biz istifadə edərək demək əhalinin iş şəraitini yüksəltməliyik. O baxımdan kənd təsərrüfatı üçün perspektiv var. Burada turizm üçün perspektiv var. Yeni sənaye parklarının yaradılması, indi biraz bundan əvvəl mənim dediyim sənaye parkı, bilirsiniz orada Kamazın servis mərkəzində yaradıldı. Bu böyük bir müəssisədir. Yəni bu regional bir müəssisədir. Orada təkcə Cəbrayıl yox, digər rayonlardan da olan insanlar işləyəcək. Yəni o baxımdan qeyd etdiyimiz kimi ənənəvi sahələrlə yanaşı yeni sahələrin də işə salınması nəzərdə tutulur. Və bu da bütövlükdə bölgənin inkişafına, rayonun iqtisadiyyatının güclənməsinə öz tövbəsini verəcək. Cəhim bəy, Cəbrayıl rayonunun işğaldan azad olması strateji nöqtəyi nəzərdən vacib idi. Çünki birbaşa Hadrut'a yol açılırdı. Bununla bağlı sizin fikirlərinizi öyrənmək istəyirəm. Bəli, bilirsiniz, ümumiyyətlə Cəbrayıl çox həssas bir bölgədə yerləşir. Yəni, söhbət ondan gedir ki, Cəbrayıldan sonra Zəngilan, Qubatlı, Laçın rayonları hətta oradan Kəlbəcər istiqamətinə və Cəbrayıl həm də Hadrutla sərhəddədir. Yəni, bizim rayon mərkəzi ilə erməni kəndləri yan-yana yerləşirdi. Orada bizim bəzi kəndlərimiz vardı ki, ermənilər yaşayırlar. O baxımdan, yəni biz döyüşlərin də xronikasına baxanda, yəni Cəbrayıldan bizim ordumuz girdi, buradan Cəbrayıl azad olundu, oradan Qubatlıya gedildi, o ərazilər azad olundu. Eyni zamanda Cəbrayıldan yenidən Füzuli istiqamətində addımlar atıldı. Və sonra da Şuşa istiqamətində. Yəni o baxımdan, yəni bu müharibə dövründə Cəbrayıl bir açar rolunu oynadı. Əslində ermənilər də proqnozlaşdırırdılar ki, müharibə başlasa biz oradan girəcək. Güclü istehkamlar qurmuşdular, səngərlər yaratmışdılar, Ohaniyan səddi falan. Amma Azərbaycan ordusu bunların hamısını dağıtdı və o baxımdan da bəli, yəni bizim Hadrutun işğaldan azad olunmasında, eləcə də digər rayonlarımızın azad olunmasında Cəbrayılın azad olunması birinci mərhələdə xüsur rol oynadı. Cəhim bəy, təşəkkür edirəm. Çox sağ olun, bu tarixi gündə gəldiniz. Sağ olun. Fikirlərinizi, dəyərli fikirlərinizi bizimlə bölüşdünüz. Cəbrayılı görmədən bu dünyadan köçənlərin ruhu şad olsun. Amin. Bütün şəhidlərimizə, Cəbrayılın 6 milli qəhrəmanına Allahdan rəhmət diləyirəm. Bu tarixi günü bizə yaşadanlar var olsun. Təşəkkür edirəm. Amin. Sağ olun. Əziz dinləyicilər, xatırladım ki, bizim studiyamızın qonağı, dəyərli millət vəkili Ceyhun Məmmədov idi. Diqqətinizə görə minnətdarım.